Gördüyünüz kimi, qapağı açıq lük maşını tutur, sürücü də başını. İndi bu lükların ağızları adətən bağlı olsa da, quruluşu və küçə boyunca 3-4 lükun bir-birinə yaxın məsafədə yerləşməsi sürücülərin işini əməlli çətinə salır. O lüklar tabi bizi biter eliyip o her defa lüka düşende maşın sirkelenir, adamların rahat eliyir. Kaçırdırsa maşını adam kesir, uşaq var, böyük var, koca var. Allah göstermesi çok tehlikelidir. Hem maşınsın hem cemaatsın insanlarsın. Lüklar bize yaradır problem çünkü üstünden geçenden maşına ziyandı. Manevr deyliyende risk manevr elədiyinə göre tehlike yaradırsan. Tabii ki sözsüz onların üzerinden keçdiyindən sonra maşında nasazlıqlar yaranır sözsüz ki. Ve ondan başka da ne bileyim şehrimizin güzelliğini tabii ki rahatçılığını pozur. Şəhərdəki bir çox lüklar su kanalizasiya sistemini tənzimləmək üçün quraşdırılıb. Ona görə də əvvəlcə məsələ ilə bağlı Azərsu Qapalı Səhmdar Cəmiyyətinin mövqeyini öyrəndik. Qurumdan bildirildi ki, bu lüklar kommunikasiya xətləridir. İstismarı asanlaşdırmaq üçün yollarda quraşdırılıb. Məsələn, tutulma hal ola bilir, qəza hal ola bilir, profilaktik təmizləmə işləri olur. Ona görə bunları daha asanlaşdırmaq üçün bu quyulardan istifadə olunur. Kanalizasiya idarəsinin kanalizasiya quyularının xətlərinin quyularından başqa işıq quyular var, kabil quyular var, telefon kabil quyuları, istilik təchizatı. Ancaq bu istismarı asanlaşdırmaq üçün bu quyular qoyulub. Bu, ümumiyyətlə, Bakı şəhərində layihədə belə nəzərdə tutulub, bütün kommunikasiya xətləri. Elə yerlər var, normal vəziyyətdədir, yəni uzaq-uzaqdır. Elə yerlər var, o ki, küçələrin kəsməsində başqa orada mümkün deyil bunları qoymaq. Ona görə o kəsmə, yolların kəsmə yerlərində belədir, çox olur. Ancaq başqa yerlərdə görürsünüz, az bu, həmin quyulara az rast gəlmək olur. Bu çıxış yolu, başqa çıxış yolu olsaydı bunu eləyirdilər də, layihələndirmədə bu nəzərdə tutulub, belə deyirlər, yəni o mümkün deyil. Azərsu rəsmisi deyir ki, xarici ölkələrdə kommunikasiya xətləri üçün belə lüklar az olur və adətən tuneldən istifadə edirlər. Ancaq Bakı şəhərində olan layihələrdə kommunikasiya xətləri üçün belə lüklardan istifadə olunur. Şəhərdəki lüklardan bəziləri də rabitə kommunikasiya xətləridir. Aztelekom MMC-nin rəsmisi deyir ki, həmin lük yerlərinin müəyyən olunması, qazılması üçün müvafiq qurumlardan razılıq alınır. Bakı şəhərində mövcud olan bütün kabel, kanal və quyuları Baktelekoma məxsus deyil. Yalnız rabitə xəttləri keçən kabel kanal quyularının bəziləri Baktelekoma məxsusdur ki, onların da layihələndirilib qazılması aidiyyatı dövlət qurumları ilə Bakı Şəhər İcra Hakimiyyəti və Dövlət Şəhər Salma və Arxitektura Komitəsi ilə razılaşdırılaraq həyata keçirilir. Hər gün üzərindən şütüdüyümüz lüklar kələkötürlüyü ilə yolların estetikasını pozur. Bəs bu lüklar yol standartlarına uyğundurmu? Quraşdırılarkən aidiyyatı qurumlarla razılaşdırılırmı? Təbii ki, həmin kommunikasiya xətləri çəkilərkən aidiyyatı qurumlarla, o cümlədən də yol təsərrüfatına cavabdeh olan qurumla da razılaşdırılmış şəkildə bu işlər həyata keçirilir və həyata keçirilir. Qeyd edim ki, bu tam olaraq standartlara uyğundur. Bütün dünyada kommunikasiya xətləri küçə və yolların altı ilə çəkilir. Çünki onların binaların, evlərin altından çəkilməsi təhlükəsizlik baxımından normalara cavab vermir. Bu yüzden de yol şəbəkəsinin altından çəkilir ki, hər hansı bir problem olduqda da qısa müddət ərzində həmin problem aradan qaldırıla bilsin və müdaxilə oluna bilsin. Anar Nəcəfli deyir ki, yaxın məsafədə yerləşən lüklar yol infrastrukturu baxımından hər hansı bir təhlükə yaratmır. Mövzu ilə bağlı mövqeyini öyrəndiyimiz Dövlət Şəhər Salma və Arxitektura Komitəsindən isə bildirildi ki, Bakı şəhərində yeni mühəndis kommunikasiya xətləri çəkiləndə onların keçəcəyi yeraltı istiqamətlər komitə ilə razılaşdırılsa da, lükların bir-birinə yaxın məsafədə yerləşməsi qurumun səlahiyyəti xaricindədir. Mövzu ilə bağlı Bakı şəhər icra hakimiyyəti ilə də əlaqə saxlasaq da, zənglərimizə cavab verən olmadı. Aynur Qara, Arif Əliyev, APA TV.